Bazarlarda qiymətlər od tutub yanır. Unikal xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Naqib Həmzəyev deyib. Deputat bildirib ki, xüsusilə meyvələrin qiymətinin baha olması hər kəsi narahat edir. Mən araşdırdım, kəndlərdə qiymətlər elə də baha deyil. Burada problem, məhsulun bölgələrdən Bakıya gətirilməsi zamanı daşınma şirkətlərinin qiymətlərinin qaldırılmasıdır. Kənddən şəhərə layihəsinin miqyasını daha da böyütmək lazımdır ki, şəhər əhalisi bu meyvələri rahatlıqla əldə etsinlər.